Bu videoda nisbi sürət haqqında danışacağıq. Bu isə o deməkdir ki, istənilən cisim üçün ölçdüyümüz sürət əslində baxış bucağından asılıdır. Gəlin nümunələrlə bunu anlamağa çalışaq. Deyək ki, gözəl bir gündür və burada dayanıb mənzərədən həzz alırsınız. Və anidən sürətlə yanınızdan keçən bir yük maşını görürsünüz və sürətini hesablamaq istəyirsiniz. Deyək ki, hesabladıqdan sonra sürətinin saatda 100 kilometr olduğunu tapırsınız. Və birdən yük maşınının hərəkəti sizə maraqlı gəlir. Özünüz də maşın sürmək qərarına gəlirsiniz. Deməli maşına minirsiniz. Deyək ki, belə maşına minirsiniz. Və təsəvvür edək ki, maşınınız bu yük maşını qədər sürətli deyil. Gəlin deyək ki, saatda 95 kilometr sürətlə hərəkət edirsiniz. İndi isə sual budur. Əgər yenidən bu yük maşınına baxsanız, onun sürəti hələ də 100 kilometr saat olaraq görünəcək, yoxsa daha sürətli, yaxud daha yavaş? İstərdim ki, videonu dayandırıb yük maşınının sürətinin bu vəziyyətdə necə olacağını düşünəsiniz. Ola bilsin ki, bu hal sizin üçün tanışdır. Yəni hardasa sınamısınız. Gəlin məsələyə maşın tərəfdən baxaq. Maşının içərisində olsanız belə olacaq. Sadəcə maşının oturacağını və pəncərəsini görəcəksiniz. Yük maşınını görəcəksiniz. Diqqət edin ki, maşının içində olduqda artıq maşının hərəkət etdiyini görmürsünüz. Ola bilsin biraz silkilənə bilər, amma sizə nəzərin hərəkətsizdir. Məsələn, əgər maşında sərnişinlər varsa, onlar elə olduğu kimi də qalacaqlar. Buna görə də deyə bilərik ki, əgər maşının içindəsinizsə, onda sizə nəzərə maşının sürəti 0-dır. Başqa sözlə desək, sükunətdəsiniz. Gəlin yazım. Sizə nəzərə maşın sükunətdədir. Bəs çölə baxdıqda nə görürsünüz? Elə bil geriyə doğru çəkilən yol görürsünüz. Sanki yolun geriyə doğru getdiyini görürsünüz. Gəlin düşünək. Yerdə olarkən maşın 95 km/saat sürətlə irəli doğru getirdi. Ümid edirəm, bunlar sizə aydın olur. Deməli, maşında olarkən yol 95 kilometr saat sürətlə geriyə doğru gedir. İndi isə burdakı prosesə baxaq. Gördüyünüz kimi, yük maşını saatda 100 kilometr sürətlə irəliyə gedir. Amma yolun özü isə saatda 95 kilometr sürətlə geri gedir. Bu, bir növ yüksək sürətlə geriyə gedən qaçış drenaj yolunun üzərində bir uşağın irəliyə qaçmağına bənzəyir. Ümid edirəm ki, dediklərim anlaşılımandır. Yəni uşaq üçün irəli hərəkət etmək çətin olacaq. İn proses yük maşını üstündə keçərlidir. Yol dayamadan geriyə getdiyindən yük maşını irəli getməkdə çətinlik çəkəcək. İndi isə sual yaranır ki, əgər 1 saat gözləsəm yük maşını nə qədər irəli gedəcək? Bunu hesablaya bilərik. Deməli, əgər 1 saat gözləsəniz, görəcəksiniz ki, yük maşını 100 kilometr irəli gedib. Gəlin yazaq. Mövqeyi təyin etmək üçün gəlin bu nöqtəni götürək. Nəzərə alın ki, yük maşını 1 saatda 100 kilometr gedərdi. Yəni bu 100 kilometr/saatdır. Amma həmin saatda yol da geri getdiyindən yük maşınının və yolun 95 kilometr geri getdiyini görəcəksiniz. Yenə yəni, təxminən bura kimi qayıdacaqlar. Görəcəksiniz ki, yük maşını və yol birlikdə bura qədər 95 kilometr saat sürətlə qayıdırlar. İndi isə görürsünüz ki, 1 saatda sadəcə bu qədər irəli gedə bilib. Görək bu nə qədər olur? 1 saatda 100 - 95, yəni sadəcə 5 kilometr irəli gedib. Maşından baxdıqda yük maşınının hər saat yalnız 5 kilometr getdiyindən deyə bilərik ki, yük maşınının sürəti maşından baxdıqda 5 kilometr saatdır. Gəlin bunları ümumiləşdirək. Yerdə dayandığım vəziyyətdə yük maşınına baxsam 100 kilometr saat sürətlə hərəkət etmiş olacaq. Amma maşından baxsam 5 kilometr saat sürətlə hərəkət etmiş olacaq. Gördüyünüz kimi yük maşınının sürəti onu hesabladığınız yerdən asılıdır. Yəni əgər yoldan hesablasanız bir qiymət, maşından hesablasanız başqa bir qiymət alırsınız. Nisbi sürətin arxasında duran fikir budur. Sürət nisbanlaşdır. Son olaraq texniki bir termin demək istəyirəm ki, bəzən nisbi sürət barədə danışarkən yerdə dayanan birinə nəzərən yük maşınının sürətinin 100 kilometr olduğunu demək əvəzinə hesablama sistemi terminindən istifadə edilir. Sadəcə deyə bilərik ki, bu terminə əsasən yük maşınının sürəti yol hesablama sistemində 100 kilometr/saatdır. Eyni ilə burada yük maşınının sürəti maşına nəzərən 5 kilometr/saatdır demək əvəzinə Yük maşınının sürəti maşın hesablama sistemində 5 kilometr/saat olduğunu deyə bilərik. Deməli buna maşın hesablama sistemi deyəcək. İndi isə sizə bu vəziyyəti eyni elə göstərmək istəyirəm. Bu videoya baxın. Bu videonu maşının içindən çəkmişəm. Əvvəla maşınımın hərəkətini görmürəm, amma yolun sürətlə geriyə getdiyini görürəm. Yük maşınına baxsanız, yola nəzərən olduqca sürətlə getdiyini görə bilərsiniz. Amma mənə nəzərən isə irəli getməkdə çox çətinlik çəkir. Mənə nəzərən çox yavaş hərəkət edir. Ümid edirəm bu numunə sürətin nisbətən anlaş olduğunu izah edə bildi.